Realdasız. Qarabağ komandası cari mövsüm Bakıda doğma meydanda ilk rəsmi oyununa çıxacaq. Köklən Atlar Şempionlar Liqasının birinci təsifat mərhələsinin cavab maçı çərçivəsində Bakı Olimpiya Stadionunda sabah oyun keçirəcək. Ölkə şempionumuz elə birinci təsifat mərhələsinin cavab maçında Cəbəli Tariqin Lincoln klubunu qəbul edəcək. Xatırladaq ki, ötən həftə səfərdə keçirilən tərəflər arasında səfərdə keçirilən ilk oyunda komandamız 2-1 hesablı əzimkar qələbə qazanmışdı və Köhlən Atlar sabahki qarşılaşmada elə bu minimal üstünlüyü qorusalar növbəti mərhəliyə vəsiqə qazanacaqlar. Komandanın heyətlə bağlı demək olar ki, problemi yoxdur. Yalnız yeni transferlər Juninho ilə Patrick Andrade'nin hələ ki hazır olmadığını bildirmişdi baş məşqçi Qurban Qurbanov. Qeyd edim ki, bu açıq məşqdən əvvəl komandanın çalışdırıcısı Qurban Qurbanovun mətbuat konferansı təşkil olunmuşdu. Elə çalışdırıcı da sabahki oyunda qələbəyə kökləndiklərini vurguladı. Düzdür, komandanın hələ ki optimal formadan uzaq olduğunu bildirdi, amma bunun bu da təbii ki normal bir haldır. Çünki Qarabağ cari mövsüm elə cəmi bir rəsmi oyun keçirib və bu da elə Lincoln'da səfər maçı idi və oradan da qələbə ilə qayıdıb. Və biz də ümid edirik ki Qarabağ sabah keçiriləcək Bakı Olimpiya stadionunda keçiriləcək cavab qarşılaşmasında 2-1 hesablı qələbənin yəni üstünlüyü qoruyacaq. Elə Bakıda da rəqibini məğlub edəcək və ikinci təsifat mərhələsinə vəsiqə qazanacaq və bu xəbəri də biz sizə Real TV vasitəsilə çatdıracaq. Odur ki, Real izləməkdə davam edin.